Bu videonu tez koyacaktım, tez paylaşacaktım ama internet zayıf olduğuna göre tez paylaşabilmedim. Ona göre de bu video biraz gec geldi. Videonun da axıra kimi bakıp kanala abone olup videonu da beğenmeyi unutmayın. Bu videoda da mahnı olmayacak, sessiz olacak. Hem de bu videonun axırında bu Fresno 7 çekilişi hakkında bilgi vereceğim. Videosu ne vaxt gelicek onu da deyirəm. Ona göre de videonun axıra kimi bakmayı unutmayın. Axırda deyirəm ne olacak. 07 videolarında da çox baxıldığına görə, həm də bəyəndiyinizə görə bu 07-ni dəyişdirib 10 noyabrə görə yığdırdım. Həm başqa hansı maşını yığdırım, onu da yorumlarda yaz. Çünki ancaq 07 olanda gələk yığdırdığım maşını təzini dəyişdirim. Uzun videoların da çox olmasını istəyinizə görə bu videoları hızlandırmıram. Uzun baxın rahat. Həm də qısa videolar da çox olsun, yoxsa uzun videolar. Yorumlarda da yazın. 5000 aboneye de az kalır. Ona göre de abone olmayı unutmayın. Hem de böyle çekilişler lap çok yiyeceğim. Belki 5000 aboneye de 5 tane 07 veririm. Ama dakik bilmiyorum. Ama yine de böyle 07 çekilişi ya da başka maşın çekilişleri olacak. 07'den başka maşını da verebilirim. Belki bilmiyorum. 07 olsa ama 5 tane Prius 07 veririm. Ona göre de abone olup bildirim atın ki haberiniz olsun.
versiyonu 7 seçilişini kimin kazandığını da bəlkə bu videodan sonra paylaşacağım. Ama hala ki kazanan seçilmeyib, ona göre paylaşmıram. Bu versiyonu 7'ni bu seçilişdə bir nəfər alacaq, çünkü bir dənə var. Ama almayanlar da aboneleşdən çıxmasın, bir de bu deyilərimi elə eləyiblərsə, bir de onları çıxartmasınlar. Çünkü belə seçilişleri yenidə eləyəcəm, bəlkə 5000 aboneye de az qalıb. 5000 aboneye de bəlkə 5 tane bu versiyonu 7 verdim. Ona göre de dediklerimi eləmişsiniz sizə çıxartmayın. Eləməmişsinizsə gedin o videoya baxın, oradan dediklerimi eləyin. Çünki o bir seçilişlərdə de demək olar ki eyni şeyler deyəcəm. Hələ ki internetdə problem olduğuna görə tez-tez tək videolar qoyuram. Çox bir yerdə oynadığımız videolar gəlmir. Çünki internet zəif olanda oyuna girmək olmur bir yerdə, atır. Ona görə də hələ ki belə tək-tək videolar gəlir. İnternet düzəlsə bir yerdə videolarda davam edəcək. Bir yerdə olan videolara siz də qatılmaq istəyirsinizsə, bu aşağıdakı Instagram ya da ki Discord'dan linki var ki sizin de açıqlamada. Oradan gəlib qatıla bilərsiniz. Belə videoların da lap çox gəlməsini istəyirsinizsə, yorumlarda yazın. Yəni başqa hansı maşınları yığdırım onu da yazın. Ancaq hər şeyin oraya etdi yığdırmışam 2 dəfə. Başqa hansı maşın olsun onu da yazın. Belə videoların da lap çox gəlməsi üçün videonu bəyənib, kanala abunə olub, yorumlarda da yazmayı unutmayın. Sağ olun. Ve axırda çıxan videoları da izləməyi unutmayın.